Bu dəqiqə siz hobbi kimi edirsiniz bunu yoxsa Ya həm hobbi, həm iş kimi bir tərəfdən dadını itirdi, iş kimi döndü. Yəni işə dönəndə dadını itirir hər şey. Ən sevdiyin iş də belə olsa, dadını itirir, həyəcanını itirirsən. Amma dönüb həm insanların reaksiyasına baxanda, həm özümə baxanda ki, mən nələr eləmişəm özüm üçün, ha, öz gücümdə nələrə qadir olmuşam. Məsələn, mən burdan dönməyim və ya mən burada həvəsdən düşməyim. Hər insan düşünürəm ki, səhər saat 9-da, "Yes, mən işə gedirəm" demir. Bu da bizim işim. Mən elə olur ki, gəlirəm montaj eləyəndə evdə baxıram ki, filan yerdə olmuşam. Orada o qədər xaos olur ki, onu çəkim, bunu çəkim, story atacağam, videoda bunu deyim, bu tarixi unutmayım, filan şeyi deyəcəm. Bir də baxıram ki, mən video montajlayıram. vaxt tutarı var? Hə, mən o yaşamadım. Dadını çıxara Hə, bilmirsiniz. yaşamadım onu. Axırıncı səyahətimdə məsələn dadını çox çıxartdım. Şri Lanka, Bali, Vyetnam, Çin. İzlənmələrim aşağı düşdü. Bu artıq normaldır dedim. Hə, TikTok, Instagramda düşmədi. YouTube'da düşdü izlənmələrim aşağı. Dedim, "Ha, bu qədər səyahət edirəm özümə. Mən Parisi gəzəndə bilmədim Parisi gəzirəm, Şirvanı gəzirəm." Parisi gəzdim, qurtardı, gəldim montajlayanda gördüm ki, Eyfelin yanında olmuş. Orada getsən fikirləşsən ancaq ki, nə çəkim, nə deyim, nə demək. Öncəlik o olar, onun dadını Hə, çıxartmaq.